Herkese salam. Bu şərəfli sevincə bir o qədər də qarşı duyğular yaşadığımız bu günlərdə ümid edirəm ki, yaxşısınız. Millətimizə, topluma bir nəbzə də olsun kömək etmək üçün, bir yararımız toxunsun deyə sizlər üçün yeni bir kitab videosu çəkirik. Məlum karantin dövrüdür, ancaq bu yeni kitab, bu dövr yeni kitablar əldə etmək üçün, əldə edib oxumaq üçün heç bir əngəl deyil. Mən də bu dəfə yeni kitablar sifariş vermişəm və artıq gəlib çatıbdır. İstəyirəm bu dəfə sifarişlərimi sizinlə birlikdə açım və elə ilk təəssüratlarımda kitabları niyə seçdiyimi, nə üçün seçdiyimi sizinlə birlikdə bölüşüm. Hə, bir də unutmadan videonun sonunda sizə əvvəlcədən oxuyub bəyəndiyim və təsirində qaldığım bir kitab tövsiyə edəcəm. Ümid edirəm ki, sonuna qədər baxarsınız, o tövsiyə olunan kitabı da mənim şərhimdə dinləyərsiniz. Normal bir vaxtda mağazadan kitab almaq kimi deyil, online sifariş etmək. O ki, gidip poçtdan götürürsən bağlamanı, sonra evə gəlirsən, açırsan həyatda ki, ən özəl zövqlərdən biridir. Məncə bu, yəni mənə görə elədir. Ümid edirəm ki, sizin üçün də elədir. O zaman heç gözləmədən bağlamamızı açaq. Hansı kitablardır birinci? Öz siparişim 5 dənə kitab idi. Bir kitab isə hədiyyə edilib. Təşəkkür edirəm bunun üçün. Kitablarımı kitab oxu səhifəsindən sifariş etmişəm. Razı da qalmışam. İndi isə baxaq. İlk kitabımız Mark Levy. Münginədən başlamaq mümkün olsaydı. Yəqin ki, Mark Levy'ni aranızda tanımayan bəlkə də var, bəlkə də yoxdur, bilməm, amma səhv bilmirəmsə, tanınan bir yazardır. Hətta kitabımız da bestseller yazılır, yəni ən çox satılan kitab. Belə deyim, ikinci səfərdir, mən də bu yazıçının qələmindən oxuyuram. İlk kitabı bir-birimizə demədiyimiz sözlər kitabı idi, çox sevmişdim. Biraz az da olsa fantastika var, qəbul edirəm. Ancaq oxumağa dəyər kitabdır. Bilirsiniz, kitablarında ən çox nəyə önəm verir? Yəni, bir neçə dənəsinin şərhini dinləmişəm. Kitab sanki, insan ki, həyatında olur, bir yerə çatsın, deyəm, kaş ki, filan şey edərdim. Bax, o sözü obrazların dilində deyir və o kaş ki, dediyi həyatı yaşadır. Amma hər ikisinin sonucunda, hər iki həyatın sonucunda müsbət bir nöqtəyə gəlir çatır. İnsanlar peşman olmurlar, insanlar dərs çıxarırlar o kaş ki, dedikləri həyatdan və yəni kitab xoşbəxtdir. Məncə müsbət sonluqla bitən kitab hər kəsə xoş təsir edir. Ona görə də siz də alıb oxuya bilərsiniz. Yəni məncə şans verə bilərsiniz. Əgər oxumamısınızsa indiyə qədər Mark Levy qələmindən dedib oxuya bilərsiniz. Bu kitab. Daha sonra ikinci kitabımız Xalit Hüseyni Çərpələng Uçuran. Məncə Xalit Hüseyninin və onun kitabları, Çərpələng Uçuran, Vədalardan Səda Gəldim, Min Möhtəşəm Günəş. Bu kitabları ya hər hansı bir səhifənin postlarında və yaxud da ki, mağazalarda, stenddə məncə görməyən yoxdur və görənlər qədər oxuyanlar da var. Mən bu yazarın birinci kitabı, Min Möhtəşəm Günəş, bundan, daha doğrusu bundan sonra yazdığı Min Möhtəşəm Günəş kitabını oxumuşam. İndi isə istəyirəm Çərpələng Uçuranı oxuyam. Sevdiyim o kitabı, ümid edirəm bunu da sevəcəm. Kitabda əsas motiv Min Möhtəşəm Günəşdə Əfqanistanla bağlı idi. Səhv eləmirəmsə, burada Əfqanistan və oradakı həyatla bağlıdır. Sevərəm deyə düşünürəm. Üçüncü kitabımız, öz yazarımız Məsudə Cabbar, Dinlə Məni. Gənc bir yazardır araşdırdığım qədər və demək olar ki, 7-8 ildir ki, mən onu tanıyıram, ki, yazarlıq edir. Ancaq heç vaxt qələmindən oxumamışam, heç vaxt kitablarını oxumamışam. İlk dəfədir kitabını əldə edirəm ki, görün necə bir, yəni sevəcəm onun tərzini, onun yazdığı formanı. Və niyə dinləməni seçdim? Üzərində Azərbaycanın Bakıya aid motivlər var, qız qalası var, alov qüllələr var və məncə kitablıqda olması gərək kitablardan, olması gərəkli kitablardandır. Ümid edirəm, sevərəm. İnstagramda
səhvə istifadə edir və orada da fikirlərini bəyənmişəm. Yəqin ki, kitabını da bəyənərəm. Siz də alıb oxuya bilərsiniz. Bundan sonra Bir Dəlinin Hatıra Dəftəri Nikolay Gogol. Bu hədiyə olunan kitabdır, çünki mənim sifarişlərimin içində bu yox idi. Hədiyə olunduqdan sonra, mənə bildirildikdən sonra ki, bu kitab da olacaq sizin sifarişlərinizin içində, mən biraz araşdırma etdim Nikolay Gogolu. Dostoyevskinin Gogol haqqında etdiyi şərhi oxudum və yaxşı ki də bu kitab dedim. Oxuduğum qədər, yəni araşdırdığım qədər kitabı, içərisində 3 dənə kiçik hekayədən ibarətdir. Gördüyünüz kimi, çox da böyük bir kitab deyil. 3 günə, yəni bir hekayəni bir gündən desək, 3 günə bitiriləcək bir kitab. 128 səhifədir. İçərisində Bir Dəlinin Hatıra Dəftəri, Palto və Burun adlı hekayələr var. Ümid edirəm ki, oxuyaram və bunu da sevərəm. Daha sonraki sifarişim, məncə hər kəsə məlum olan, çox adamın oxuduğu, sevdiyi və şiddətlə hər kəsə tövsiyə etdiyi, deməli, Lev Tolstoy, İnsan Nə ilə Yaşar? Çox istərdim ki, bu Azərbaycan dilində olanını oxuyum, ancaq oxudu deyə mən istədim türkçə olsun. Bu kitabı mən bir dəfə oxumuşam, təxminən bir il bundan əvvəl, çox sevdim, istədim ki, məndə də olsun, bir də oxuyum. Çünki mən PDF-sini oxumuşdum və düzdür, əlbəttə ki, o da insana xoş gəlir, sevilən kitab olandan sonra. Ancaq kitabı belə vərəkləyib oxumağın da bir ayrı ləzzəti var deyə bilərəm. Onun üçün həm də altından xətt çəkilməli cümlələr ayırmışdım özüm üçün. İstədim bir daha oxuyum, o hissləri bir də yaşayım. Belə, onun üçün bunu sifariş verdim. Bu da belə. Sonuncu kitabımız Bu qarışıq günlərdə, ümumiyyətcə hər zaman insanın həyatı dövründə, hər zaman insan öz mental sağlamlığına, ruhi sağlamlığına da önəm verməlidir. Bəzi motivasiya edici, öz inanclarına uyğun gələn məncə hekayələrə, bir anlatımlara ehtiyac olur deyə düşünürəm. Bu mənim şəxsi fikrimdir, bəlkə də mənim razılaşanlar olar da olmazdı. Onun üçün çoxdan oxumaq istədiyim bir kitab. Hakan Mengüç, Türk yazarı, Kalbin Temizliyi, Hikayəm Mutlu Bitər. Bilmirəm, yaxşılara və yaxşılıqlara inandığım üçün və bir mental sağlamlıq üçün. Ümumiyyətcə, istədim ki, belə bir kitab alım, oxuyum. Oxumamışam heç, ilk dəfədir ki, bu yazarın kitabını oxuyacağım, amma dinlədiyim videolarından, YouTube-da videolar paylaşır, fikirlərini bəyənmişdim, onun üçün də sifariş etdim bu kitabı. Və indi isə kitab sifarişlərini sizinlə bölüşdükdən sonra istəyirəm videonun əvvəlində dediyim kimi sizə o əvvəlcədən oxuyub bəyəndiyim bir kitabı sizinlə tövsiyə verim. Kitab hal-hazırda əlimdə deyil, çünki kitabı oxuduqdan sonra ətrafımla bölüşdüm. Həmişə sevdiyim kitabı ətrafımdakı insanlara bölüşürəm, onların da oxumasını istəyirəm. Ona görə artıq 2 nəfər oxuyub deyə məndə yoxdur. Ancaq kitabın şəklini, yəqin ki, buralarda bir yerlədə şəklini yerləşdirərəm. Siz də görərsiniz. Kitabın adı Xalit Hüseyni Min Möhtəşəm Günəş. Çəpələng Uçuran kitabının müəllifinin kitabıdır, Min Möhtəşəm Günəş. Bundan sonra yazılıb, amma mən birinci onu oxumuşam, bilmirəm niyə, bəlkə də adını sevmişdim deyə, amma mən qələmini sevdim. Min Möhtəşəm Günəş Əfqanistanda baş verən faciəvi müharibədən sonra geridə qalan həyat haqqında danışır. O həyat ki, müharibənin qadınlara, uşaqlara, yaşlılara, kişilərə yaratdığı o bəzi həyat hadisələrindən yazır. Baş rolda iki qadın haqqındadır və çox təsirlidir. Yəni, belə desək ki, anlatmaqla bitməyəcək bir təsiri var. Sevgi, qəzəb və nifrətin, dostluğun bir yerə toplandığı bir kitabın içərisində olan bir kitabdır. Tövsiyə edirəm ki, oxuyasınız, o hissləri yaşayasınız. Yəni, insan bəzən həyatın o birisi tərəflərində oxuyub bilməlidir, məncə düşünürəm. Çünki həyat hər zaman güllük gülüstanlıq deyil, hər şey ola bilər, insan heç nədən sığortalanmayıb. Bir də ən çox kitab roman tərzində yazılıb, onu da deyim ki, ən çox mən kitablarda ona önəm verirəm ki, və mənim kitabı
daha çox bağlayan nüans odur ki, romanı oxuduqca insanın gözünün qabağında film kimi gəlir. Yəni, insan bir kitabı oxumaqla sanki bir filmə baxmış qədər olur. Kitab o qədər ifadəli yazılıbdır ki, insanların saçlarının kəsim formasından, evlərin formasına qədər, hətta deyiliş tərzləri, sanki o obrazların səsi insanın qulağına gəlir və buna görə də kitab əsla insanı yormur. Ümid edirəm ki, siz də əldə edib oxuyarsınız. Əgər aranızda bu kitabı oxuyan varsa, yenidən bura o kitabın şəklini qoyaram, buralara bir yerlərə, münasib yerə. Xalit Hüseynimin Möhtəşəm Günəş. Siz də öz fikirlərinizi şərhdə bildirə bilərsiniz, əgər o kitabı oxumusunuzsa. Və yaxud da ki, bugün mənim sifariş etdiyim kitablardan, hansı ki, mən bu kitabların sadəcə birini oxumuşam, Lev Talstoy İnsan Nəylə Yaşar. Əgər bu kitablardan aranızda hansısa birini oxuyan varsa, zəhmət olmasa, şərh bölməsində öz fikirlərinizi yaza bilərsiniz. Və yaxud da, əgər bu kitablardan hansısa birinin ayrılıqda daha geniş şərhini istəyirsinizsə, mən oxuduqdan sonra video çəkə bilərəm. Təkliflərinizi rəydə yaza bilərsiniz. Təşəkkür edirəm videomu bura qədər izlədiyiniz üçün. Sevgilə qalın, görüşənə dək.